Salam, 11-ci sinif şagirdləri. Bu gün sizlərə 14 yanvar 2024-cü il tarixində öz şagirdlərimə 11-ci sinif riyaziyyat buraxılış imtahanına hazırlıq məqsədi ilə hazırladığım sınav imtahanının suallarını təqdim edirəm. Birinci sual baxırıq. Birinci sualımız belə. M və N naturallardır. M vuraq N bərabər 225 və əkob M, N bərabər 75 olarsa, M üstə ilə N-i soruşur bizdən ki, bu cəm nəyə bərabərdir? Deməli, biz bilirik ki, ixtiyar 2 ədədinin əkobu ilə əbobun hasilə onların öz sahəsində bərabərdir. Yəni, düsturumuz var belə. Yəni, əbob M, N, yəni 6-cı sinifin düsturu. Əkob M, N bərabərdir M vurulsun N-ə. M vurulsun N-in qiyməti 225-dir. Əkobun qiyməti də 75-dir. Onda əbob M, N-in qiyməti tapa bilərik. Əbob M, N bərabər olacaq. 225-i 75-i bölsək, neçə alınacaq? 3. Əbob nə deməkdir? Orta olan sadəlıqların hasili uşaqlar. Orta olan sadəlıqların hasili isə, deməli bu, hər ikisinin orta vuruq 3 varmış. Məsələn, M bərabərdir. Tutaq 3 olsun K, N bərabər olsun 3, Y. Yəni, hər ikisinin orta vuruq 3 imiş ki, burada cavab 3 çıxır. M oldu 3, Y, N oldu 3, Y. 3 K, bir oldu 3, Y. Aha. Bir də əkobda 75 bərabər. Əkobu tapanda biz bilirik ki, böyük ədədin sadə vurquna yazırıq, digər ədədin artı sadə vurquna əlavə edirik. Tutaq ki, M-dən böyük, məsəl üçün. Onda 3K-nın birinci yazırıq, digərin artı sadə vuruq, Y olacaq. Y bərabər 75-ə. Onda K vurusun Y bərabər olacaq, 75-i 3 ədədindən düşəcək. 25. Aha. Burada K-nın Y birbirindən fərqli vuruqlar, çünki orta vuruq deyil. Əbaba görə. Burada hansı ədədlər hansı 25 ilə və şərti vermişik ki, M və N naturallardırsa, deməli bunların vuruqları naturallardır olacaq. Biz də bilirik ki, 5-dən 5-dən hansı 25 ilə bilər, bir də 1-dən 25-dən hansı 25 ilə bilər. Lakin eyni vuruq ola bilməz. Fərqli vuruq olacaq. Tutaq ki, bu 1-dir, məsəl üçün. Y-də məsəl üçün 25-dir. Deyəsiz ki, bir vuruğu olmur. 1 götürməyədi. 1 olanda demək M özü 3 olacaq. N olacaq, məsələn, 75. Elə düşünün. Bəli. Demək, K-nı 1 götürdük. Y-də 25 götürdük. Bizdən M plus N cəmi istəyir. M plus N də bərabərdir. M-in yerinə yazıram 3K, üstə görək 3Y bərabərdir. 3 orta vuruq çadıram. K plus Y bərabərdir. 3 vurulsun. 1 plus K-nın yerinə 1 yazıram. Y yerinə 25. Olur. 26. 3 vurulsun 26. O da olacaq 78. Cavab Y variantı. Bu bizim birinci sualımız. İkinci sual baxırıq. Belə bir kəsirlər verir, deyir, bu kəsirlərin qiyməti A-larsa, deyir, bu ifadənin qiymətini tapın. Belə ifadələri demişdik ki, ya 6-da toplama lazımdır, ya da 6-da çıxma lazımdır. Və yaxud da ki, bəzən də birini hər hansı ədədə vurub, sonra toplama lazımdır. Yəni, eləmək lazımdır ki, bunlar 6-da toplayan və çıxan zaman kəsirə yoxa çıxsın. Bunun ifadənin qiymətini hər hansı bir x ədədən bərabər eləsək, bunları 6-da toplayanına fikir verin, 7-4-ün 7-3 toplayanı 7-7 edir. 7-7-1 demək. Deməli, 6-da toplama əlverişli bilsə. Bunların toplayanı cəmi 1 edəcək, üstə gələk. 11-də 8-dən 11-də 3-ün cəmi 11-də 11 edəcək, 1 edəcək. 16-da 13-də 16-da 3-ün cəmi 16-da 16 edəcək, o da 1 edəcək, üstə gələk. 19-da 16 ilə 19-da 3-ün cəmi 19-da 19 edəcək, o da 1 edəcək. 23-də 19-da 22-də 3-ün cəmi 22-də 23-də da 1 edəcək, bərabər A plus X-ə. Burada 1, 2, 3, 5 dənə, 1, 2, 3, 4, 5 dənə alalım. A plus X bərabərdir. 5-ə, X-ə bərabər olacaq, 5 çıxılsın A-ya. X-ə bərabər olacaq, 5 çıxılsın A, yəni cavab B variantı. Keçdi 3-cü suala. 3-cü sual məlum məsələsidir. 6 ton 60% spirt məlumuna nə qədər su düşməyib, nə qədər buxarlandırma, su buxarlandırmalar. Su buxarlandırma lazımdır ki, 80% spirt məhlulu alınsın. Aha, deməli, burada su buxarlandığı üçün spirt daha çox faiz təşkil edir. 6 tonumuz 60% spirt var. Spirt. Nə qədər su buxarlandırsa bilmirəm. X ton tutaq ki, su buxarlandı. Onda qalacaq məhlulumuz 6 çıxsın X ton. Və nə qədər spirt alınacaq burada? 80% spirt məhlulu alınacaq. 80% spirt. Biz görürük ki, məhlulun həcmi azalır. Azalır. Amma spirt neyinir? Spirtin faizi artır. Biri artır, biri azalsa deməli tərs asılır. Tərs asılı olanda qarşı-qarşı götürüb, vurub həll edirsiniz. Olacaq 6 çıxsın, x vurulsun 80, bərabər 6 vurulsun 60-a. Bu 0-a x çaparaq, deməli 6 çıxsın, x bərabər 36 bölünsün 8, 4 x çaparaq, 2, 9, 4, 10, 5, x də bərabər 6-dan 4, 10, 5 çıxanda qalacaq 1, tam 10, 5. Cavab D variantı olmalıdır. Keçək 4-cü suala. Tez-tez baxaq, qutarsın eyni. 4-cü sual. K bərabər 214 çıxsın 1 olarsa, hansı tam ədəd olar? Bu, test topusunda olan suallardandır, ona oxşar sualdır.
K beraber çift 14'ün yerine çift 7'nin kvadrat yazarı çıkılsın. Birinin birin kvadrat yazarı. Kvadrat farkını yazsın diye. Bu da çift 7 çıkılsın. 1 vurulsun. Çift 7 üstü göre 1 olacak. Beraberdir. Çift 6 değil mi? 64. 128 ile çift 7 128. 128'den bir çanda kalacak. 127. Vurulsun. Bu da 129 edecek. Kes katını yazdım bilmiyorum. Ha, şimdi merkeze göre yazdım. Evet. Bunu kes katına göre. 127 vurursun 120 noktası. Hangisi tam adet olan? Bu merkezde olan adetlerinden biri, bu vuruklardan birine bölünürse onun neticemiz tam adet olacak. 23 göre bölünürmüş. 9. Yok. 23 göre bölünür mü? Yok. 17. 127. Demek buradan nasıl olur? 47 götürürse 47. Demek 7, 7, 9. Yok. 19. Ne bu tapamayacağım. 19. Yok, 43. Ha, 43 değil, 43. 129, 43'e tam bölünür. 3 çarpı 9, 12. Ya bu mekres kan yerine kan yerine belirledi. Kan etapmış. 127 vurulsun 129. Bölünsün 43. 43 bunu 40 sayı değil. Burada 1 kalır, burada kalır 3. 3 ile ona vuracaksa tam eder. Alacaksa da yani. Cevabımız yerden doldu. Geçti 5. suala. 5. suala göre ne diyor? Aha. Diye ifadesini en kısa kimden tapın? Bu da 9 x 4'tü. Tezen yani 9 x 4 üstte gerek 4 y kvadratı üstte gerek 12 x kvadratı çıkart 20 y üstte gerek 26. İfadenin en kısa burada en kısa ifade en kısa kimden tapı olsun? Kvadrat olanlar halinde değil. Cidera sohbet. Tam kvadrat yaratmam lazımdı. Beraberdi. 9 x 4 plus 12 x kvadratı. Bunlar bir gruplaştırırız. Plus 4 y kvadratı çıx 20 y. Bunlar bir gruplaşdırır. Plus 26 kvadratı kalır. Bərabərdir. Deməli, burada x dəyişəninin aslı bir tam kvadrat alınacaq. Bir de y dəyişəninin aslı tam kvadrat alınacaq. 9x 4, 3x'in kvadratı. Aha. Plus. Bak, bu hissedə birinci, ikincinin aslında kimisidir? 3'e 2 varanı 6 edir. 6 nəyə vursaq? 12'dir. 2'ye. Demək, ikisi çatmır. Mərkəzi kvadrat. İkisi çatmır. Demək, test yazdım da uşaq. Elə bir ki, bu 2 çatışmadan əlavə elədim. Bu 2 qalan neydi? 4'ü. 4'ü elə bir əlavə edirəm, bir də çıxan. O 4 artıq qruplaşdırırım, bir çıxart 4 qrafda yazıram belə. Biraz sürətli yazdım, yəqin ki başa düşdünüz. Plus, o çatışmayanı həm əlavə edir, həm çıxırıq. Burada da 4 y kvadratı nəyin kvadratı? 2 y-in. Aha. Burada birinci də ikinci sınansı kimisi də bura. 2-nin 2-yə vuranda 4 edir. 4-ü də neçəyə vursa 20 ilə 5-ə. Orta çıxmadı, çıxmadı. 4, 5. Demək 5-ə çatmır. Mərkəzi kvadrat. Demək 5-in kvadratı nədir? 25. Demək 25-i əlavə edib çıxmışıq. Müsbəti bunu götürürəm. Qaldı 7 mənfi 25. Plus 26. Bərabərdir. Bu olacaq 3x kvadratı plus 2-nin mərkəzi kvadratı plus 2 y çıxılsın 5-in mərkəzi kvadratı mənfi 4 çıxart 25 edir. Düz yazımsa elədi. Mənfi deməli 29 o da edəcə müsbət 3. 26-nın toplamında müsbət 3. Yox, mənfi 3 üzr istəyir. Çıxart 3. Bərabərdir. İndi gəlin bu ifadə ən kiçik qiymət alalım. Burada mərtəzə kvadratlarının ala biləcəyi ən kiçik qiymət biz bilirik ki 0-dır. Amma birinci mərtəzə 0-ı ala bilməyəcək. Çünki burada kvadrat var. Bu mərtəzənin içində kvadrat var. Gərək bu mənfi 2 ola ki, mənfi 2-nin ikinci 0 olsa bu da mümkün deyil. Burada x kvadratını ona görə buradakı mərtəzənin içərisində duran x kvadratını ala biləcəyi ən kiçik qiyməti baxacaq. O da 0 ala bilər. X burada 0 ola bilər. Burada ama mötesi özü 0 alabilir. Çünkü y'nin yerine 2,5 verirsen mesela 2,5'e vuranda 5 edici 5'te 1 çıxan 0 alınacak. Bu mümkündür. Bu özü bütün 0 alacak. Ama bu da x'in özü 0 alacak. Demek bu 0 idi. Qarabda ki 2 kvadrat edir 4. Bu zubor 0 edir. Plus 0 çıxar 3. 4'ten 3 çıxana kalacak 1. Cevab olacak B variantı. Geçek 6. suala. 6. sual. Modulda x çıxsın, y beraber, modul y beraber 3, modul x y beraber 2 olarsa x kvadrat çıxsın. Abi bunu sor. X kvadrat çıxılsın, 4 vurulsun, modulda x y. Plus y kvadrat. Bu x kvadratın y kvadratı modulunu ifade edə bilərik. Dərəcə, cüt dərəcə olduğunda birbaşa ifade edilmək olur. Mümkün deyil. Modul x kvadrat çıxılsın, 4 vurulsun, bunu ayrı bərsələr. Modulda x vurulsun, modulda y. Plus modulda y'in kvadratı. Bərabərdir. Bunu özünü parçalarsaq, müxtəsər modusuna yetə biləcək. Modul x kvadratı çıxılsın. Bunu elə bilir ki, belə yazacaq. Bunu fərq halı olduğu üçün fərq halı götürəcək. 2 vurulsun, 2 modul x vurulsun modul y plus modul y kvadratı bir də çıxaq 2 vurulsun modul x vurulsun modul y. Niyə? Yəni bunların cəmi
mənfi 4 x y gelir də. Mənfi 4 vurulsa modulu x modulu ilə gelir. Buradan bura ki, müxtəsər mühəs durur. Olacaq modulda 2 çıxılsın. Modulda y'in mörtəzi kvadratı çıxılsın. 2 vurulsun. Hatta bu modulda birleşir. X, y yazar bilirsiniz. Bərabər. Yəni modul hansı vuruqların hansına bərabər. Vuruqların modulda hansına bərabər. Yəni bunun qiyməti elədi 3. Bunun qiyməti elədi 2. 3'ün kvadratı 9 idi. 9 idi. 9 çıxılsın 4. O da olacaq 5. 5 olmalı cavab. 6 cavab 5. B variantı. Keçək növbəti sualımıza. Sual 7. B kiçik 3 olarsa, bu ifadənin qiymətini hesablayın. B 3-dən kiçikdirsə, B-yə bir dənə qiymət verək. B olsun 2 məsələn olsun. B 2 olsa, biz bilirik ki, bu modul ifadəni sadələşdirmək üçün, ya modul 6 ifadələri moduldan çıxara bilək. 2-dən 3 çıxanı mənfi alacaqsınız. Demək, birinci modul 6 ifadə mənfidir. Burada B-yə 2 qoysa, 4-dən 2 çıxarsınız, müsbət alacaq. Ona bu bərabərdir. Mənfi ədədin modulun əksi bərabər. Olacaq 3 çıxsın B, bölünsün B çıxsın 3. Plus, bu müsbət olursun, olduğu kimi modulun çıxacaq. 4 çıxsın B, bölünsün 4 çıxsın B. Bunlar əks ədədlər. Əks ədədə ixtisa paranda mənfi 1 qalacaq, mənfi 1. Bunlar eyni ədədlər, ixtisa 7-də müsbət 1 qalacaq. Ona görə bunların cavabı olacaq 0 cavab yerləndir. Keçək 8-ci suala. Bir də sürətli danışıram, üzrlü sayın. Bu mörtəzi kvadrat, bunu yenə açalım, bərabər. Deməli, bu olacaq kök x-in kvadratı, bir dəqiqə. Bu açıq, açıq, kök x-in kvadratı edəcək x. Plus, 1 bölünsü kök x-in kvadratı edəcək 1 bölünsü x. Bir də bu hasının kimisidir? Çıxar 2 vurulsun, kök x vurulsun, 1 bölünsü kök x. X-a gedəcək yəni. Qalacaq, yəni x plus 1 bölünsü x çıxar 2. Gəlin, bunu hər tərəfin kvadratı yüksəldək. Belə. Kvadratı yüksəldək, bunu altına yazın. Bu olacaq 2-i. Plus bunun kvadratı 1 bölünsü x olacaq. Plus bunların hasının kimisidir? Bunlar vuranı elə ixtisə edəcək də bayaq ki. Qalacaq plus 2 bərabərdir. 5-in kvadratı edəcək 25. Onda x plus 1 bölünsü x də bərabər olacaq 23-ə. Gətir bunu yerinə 23 yazın. 23 çıxılsın. 2 da olsun 21. Cavab D variantı olmalıdır. 8-in son cavabı D. Keçək 9-a. 9-un sual. Görən nə deyir? P parametrinin hansı qiymətlərində? Deməli, 4x kvadratı çıxaq, 4px plus p kvadratı çıx, 1 bərabər 0 tənliyinin kökləri 2-4 aralığına yerləşir. Tənliyin kökləri x1 və x2, demək x1 də 4-dən kiçik, 2-dən böyükdür, o deməkdir. x2 də 4-dən kiçik, 2-dən böyükdür, aha. Gəlin, bunu biz çevirmiş kvadratı tənliyə getirək, hamısını 4-də bölsək, x kvadratı çıxılsın, burada qalacaq px, bunu 4-də böləndə p kvadratı çıxaq, 1 bölünsün 4, bərabər 0. Gəlin, burada görürsünüz, sərbəst sərhəd də İkinci əmsal P-ni ifadə olunur. Ona görə B terimi yazmaq burada əldə olunur. Burada ən yaxşısı diskvansiyonun kökləri tapaq. Diskvansiyonu tapsa, bax, burada ixtisa gedəcək. Fikir verin. Mən P-nin kvadratı, T kvadratı çıxılsın. 4 AC-də 4 vurulsun. A-sı 1-dir, C-sı 4-də P kvadratı minus 1. Burada bərabər P kvadratı. Bu 4-də ixtisa gedir, mənfi qalır. Mənfi P kvadratı, mənfi mənfi qalır, müsbət P 1 idi. Bax, gördünüz, dalda 1. Aha, diskvans oldu, deməli 1. Birinci kökü deməli biz tapa bilərik. Yerimiz çatacaq mı? X1 bərabərdir. Kökdə üstünə səsəm. Bu mənə P-ci müsbət P. Diskvan kökdə 1-dən 1 çıxacaq. Bölünsün 2. A-sı 1-də 2 olacaq. X2-də bərabər olacaq. P çıxıb 1, bölünsün 2. Aha. Bu sistem kəni gələcək deməli. X1-in yerini yətirib yazacaq. P plus 1. P-də bölünsün 2. Kiçikdir 4-dən. Böyükdür 2-dən. Bir də P-2. P minus 1 bölünsün 2. Kiçikdir 4-dən. Böyükdür 2-dən. Bu oldu sistem bərabəsində. Yəni, bizə P-nin elə qiymətləri lazım ki, eyni anda həqiqisini doğru bərabəsində çevirsin. Burada çarşıla 6-da toplayasınlar. Toplama bizə heç nə verməyəcək. Biz kəsişdirməliyik alınan hədə çoxlarını. Onda birinci hədəsi, hamısını 2-yə vursaq, olacaq 4, kiçikdir, P plus 1, o da keçikdir o bir tərəfi, kiçikdir 8. Onda burada P kiçik olacaq, hər tərəfə 1 çıxsaq, qalacaq bir də 7, burada qalacaq 3. Bunu həlləsəm, mən yerimi çıxacaq. 2-yə vurursam 4, kiçikdir, P çıxılsın 1, 2-yə vurursam 8, P də kiçik olacaq. Mənfi 1 tərəfəcəsindən 9 olur, böyükdür 5-dən. İndi bunları bir ədəd oxumunu qeydirib kəsikdirmə lazım. 3, 7, yuxarıdan işləyə bilirik. 5, 9, 5 buradadır, 9 da buradadır. Bunlar aşağıdan işləyə bilirik. 2 qat gedən yer görürsünüz ki, 5, 7 aralıq çıxır. Demək, P daxildir, 5, 7. Bu olacaq hansı bən? B variantı. Keçək 10-cu suala.
Burada çocuk yatıştık şuraya. Bütün onun sualına deyil. K'nın hansı müsbət qiymətində bu tənələr sisteminə həllinə uyğulan nöqtə x kvadrat çıxsın, 3 y çıxsın, 2 x bərabər 4 parabolasının üzərində olar. Aha. Gəlin bunu ayrıca bir vərəq yazalım. Buraya yeri çatmadılar. Deməli, sistem tənələ köçürürəm. X üstə gələk 3 y bərabərdir 2 k, x çıxsın 3 y bərabərdir 4 k. Bunların həllində çoxlu normalı x, y çıxı olacaq da. Yəni tənələr sistemində biz x, y çıxı tapırıq. Bunların həllinə uyğunlanan nöqtə bu x kvadrat çıxılsın, 3 y çıxılsın, 2 x bərabər 4 parabolasının üzərindədir. Bunun üzərində isə bu nöqtə. Deməli, x-ə və y-ə burada alınan qiymətlər versə, bu doğru bərabərlik alınmalıdır. Yəni, qrafin üzərində olmaq o deməkdir. Burada hər toplasa y-ə stə gedəcək, qalacaq 2 x bərabər 6 k-ya, x-ə bərabər olacaq 3 k-ya. Sonra gətirib, ikinci sənədə yerinə qoyub, y-ə tapa bilərsiniz. 3 k çıx, 3 y bərabər 4 k. Deməli, mənfi 3 y bərabərdir. 4 k'da 3 k'da çıxanın k qalır, y ile bərabər olur. Y ile tapsan, y ile bərabər olacaq mənfi k bölünsün 3. Deməli, bu hər cüdür. X-i tapdıq 3 k, y ile tapdıq mənfi k bölünsün 3. Bak, bu nöqtədə, bu qrafikin üzərindədir. Bu qrafikin üzərində isə, x-i demək 3 k, y ile mənfi 3 ile k versəm, cavab 4 almalı, doğru bərabərlik almalı yəni. X-in yerini yazırıq 3K. 3K'nın kvadratı edəcək 9K kvadratı çıxılsın. 3 vurulsun. Y-in yerini yazırıq. Mənfi K bölünsün 3 çıxılsın. Burada X var yine. 2 vurulsun. X-in yerindən 3K vuranda vuranda edəcək 6K. Bərabər 4-ə. 9K kvadratı. Bunlar mənfilər müsbət edəcək. Qalacaq müsbət K. Müsbət K'dan 6K çıxanda müsbət 5K qalacaq. Çıxat 4 bərabər 0. Bu da oldu K deşanslı kvadrat təndir. 9K'nın K'ya götürsək. Deməli, müsbət 5 kvadratda. Deməli, müsbət. Deməli, mənfi 4 müsbət 1 kvadratda. Burada müsbət 1 olsun, yuxarıda mənfi 4 olsun. Aha. Müsbət 1 mənfi 4 olsun, mənfi 4 olsun. Çarpaz bir toplayanda 5 k alınacaq da. 9 k çıxılsın 4 k, o da 5 k olacaq. Yəni siz diskvan sonra tapa bilərsiniz, şərt deyilə tapasınız. Bunu qarşı-qarşıya götürüb vuruqlayırsınız. 9 k çıx 4 vurulsun k plus 1 bərabər 0. Burada k-nın müsbət qiymətini soruşur da bizdən. K'nın müsbət qiymətini soruşduğu üçün biz demək bu olsun. K'nın müsbət, hansı müsbət qiymətini? Səhv yazmadım ki, bir dəqiqə. Üzr istəyirəm, burada deyirəm, ama ikisi müsbət alınır, olmaz. Burada mənfi 5 K'ndırıq. K'da 6 K'da çıxanda mənfi 5 K'ndırıq, üzr istəyirəm. Demək bu olacaq. Mənfi 1, mənfi 1, bu olacaq müsbət 4. Niyə? Bu mənfi 9 K'lısı, plus 4 K, eləsin mənfi 5 K'lısı. Üzü sanmış olar. Demek karşı götürünü vurukla bile ayrılsa. 9 k plus 4 vurulsun k çıxısın 1. Bərabər 0. Bu mənfi olacaq. Bu bize lazımdır. K'da bərabər olacaq 1'ə. K'nın bir qiymətli olacaq. Cevab D variantı. Geçen sual idi. Geçti 11-ci sual. Bu 11-ci sual sadə sualdır. Demek belə de da 3 çıxılsın pi bölünsün. X kvadrat çıxılsın 9 böyük bərabər 0. Bu kəsir rəqəmlərinə bərabər deyil. Amma sürət x dəyişəninə istifadə deyil. Pi'nin təqribən qiymətini biz bilirik ki 3.14 edir. Demek 3.14 çıxanda mənfi alacaqsınız. Mənfini demek mənfi bölənə müsbət ala bilərsiniz da. Demek x kvadrat çıxsın 9, 2 0. Məxrəz burada böyük bərabər 0 olsa da məxrəzi 0 bərabər edilməlidir. Vuruqlar isə x çıxsın 3 vurulsun x plus 3. 2 0 hasıl 0 bərabər 2 baxırıq. X 1 bərabər 3 olur, x 2 bərabər olur, mənfi 3. Ələ doxunu çəkib intervalları ayırırıq. Mənfi 3, 3, müsbət, mənfi, müsbət. Burada böyük bərabər 0 yox. Bizim həllər çoxumuz budur. İkisi bərabər, ikisi 0 olsun, mənfi aralığı götürəcək. Yəni x daxil olacaq, mənfi 3, 3 aralığı. Burada tam əllərin sayını istəyir. Tam əllərin sayı demək mənfi 2 olacaq, mənfi 3-ü götürəm rəkdə. Mənfi 1, 0, 1, 2, 2, 2, 5 dənə. 5 dənə, yəni 11-ə cavab olacaq. Y variantı. Keçdik 12-ci sualda. Deyir ki, sonuncu səndə sizdən cəmi 48, ilk 2 hədin cəmi 36 bərabərdir. Sizdən ilk 3 hədin cəmi tapın. Sonuncu səndə sizdən cəmi üstürü B1 bölünsün 1-2-dür. Onun cəmi verirdi 48. Və ilk 2 hədin cəmi, yəni B1-in B2-in cəmini verirdi 36. Deyir ki, sizdən ilk 3 hədin cəmi tapın. Yəni bizdən B1 plus B2 plus B3-ü istəyir bizdən. Demək, B3-ü də tapsaq, işimiz tapa bilərik. Demək, biz neyirik? Bu B2-nin B1-ni ifadə edirsə, B1 üstə gəlir, B1 vurulsun 2, bərabərdir 36-ya.
E1 orta vur çıkarsan 1 plus 2 beraber 36 ya. Burada da B1'i laptop cefine koysam B1 beraber 36 bölünsün 1 plus 2. B1'in yerine 36 bölünsün 1 plus 1 plus 2 yazsam burada. Bölene tersini çevirecek. Tabii da 1 bölünsün 1 plus 2 olacak. Beraber 48'e. Onda merkez kvadrat vuranda merkez kvadrat farkı olur. 1 çıksın 2'nin kvadratı 36, 48. Onu transformasyon elde etse olacak. 1 çıksın 2 kvadrat beraberdir. 36 bölünsün 48 alınır. 12 x yaparsam da 3, bu da 4 kalacak, 4'te 3. 2 kvadrat beraber 1'den de 4'te 3 çıkan kalacak, 4'te 1. Bu 2'ye müsbət şərt verir, 2 verirsen, 2 de olacak, müsbət 2'de 1. 2'ni tapalım sonra artık biz 3. hədə tapa bilərik. Burada B1 tapaq əvvəlcə. B1 beraber olacak. 36 bölünsün. 1 plus 2 da. 1 plus 2'de 1 yani. Bu da olacak. 36 bölünsün. 2'de 3. Bu da 36 vurulsun. 3'de 2. 12, 24. Yani birinci elde tapdıq 24. Yerimiz satmalıyız. Gel ayrıca vərəqdə yazaydım. 24. Ya Allah. Demek B3'ü tapsa B3 de beraber B1 vurulsun. 2 kvadrat beraber. B1'in kıymetini tapdıq 24. 2 kvadrat, 2'de 1 kvadrat edilecek 4'de 1. Bu da olacak 6. Daha ilk 3 sətin cəmi istedik. B1'in B2'nin cəmi vermişdi burada. 36, 36 üstü gelerek B3'ün cəmi de 6. B3'ün kıymeti yani 6'dır. 6 bu da beraber olacak. 42'ye bir kere yeri çatdırdım yazmağa. 42 yani cevap C'dendir. 12'de cevap C. Geçik 13'e. 13 burada yoktur. 11'i vererek dedi. Ve 13 burada. 13'de deyir ki, x bölü 0 olduqda, y beraberdir. 2x bölünsün, 16 plus x kvadratı funksiyasının en büyük kıymeti tapın. Bir dakika, onu ayrı ekleyin, yerimiz yoktur. Yer yoktur, uşaqlar, çatmayacak. Yani, y beraberdir. 2x bölünsün, 16 üstü görə, x'in kvadratı. Burada tam kvadrat yaratma lazımdır. 2x bölünsün, yani bizden bu funksiyanın en büyük kıymetini istəyirsə, en büyük kıymeti. Məxrəcin ən kiçik qiymətini taparıq. Biz biliriz ki, kəsrin qiyməti məxrəcə tərs asılıdır. Burada x kvadrat plus, lapım x kvadrat plus 16 yazın, sıraya olsun. Bərabər, yəni 2x bölünsün, x kvadrat üstə gəlir. 16 da 4-ün kvadrat. Bak, bunu tam kvadrat gətirmək üçün birinci də ikinci də hasılın kimisi çatmır. Yəni, kvadrat 4 ilə x-in hasılın kimisi, yəni 8x çatmır. Onu çatışmayan əlavə edirəm, bir də çıxıram. İndi gəldik, bu mənfi alanı götürəcək, üst müsbət alanı götürəcək, tam kvadrat gətirmək üçün. Mənfi alanı götürəcək. Demek beraber olacak. 2x bölünsün. Yani bir yazacak. X kvadrat çıxılsın. 8, 2, 2. Böyle. Plus. Niye mənfi alanı götürecek? Deyicim size axırda. Minus. Minus yolu plus. 4'ün kvadratı. Üstüne göre 8, 2. Beraberdir. 2x bölünsün. Buradan buraya kim olur? Müxtəsir masudur. X çıxılsın. 4'ün ötesi kvadratı. Plus 8, 2. Bak bize burada x'e şart verir ki. X müsbət. Düzdür mü? Biz bunun plus alanını götürsəydik, plus alanını götürsəydik, onu ikisə nə qiymət verirsən bir, bu heç vaxt sıfır almayacaq. Çünki mötəcik kvadrat getirən üçün mötəcik kvadratdan alabəcək ənkisi qiymət sıfırdır axı. Bunun ənkisi qiymətini tapmaqda onu tərək gerək, buna sıfır qiymət verəkdir. Yoxsa bunu öldürsən sıfır almayacaqdır. O baxımda yəni, mənfi alanı götürdük. Bu sıfır ala bilir. Bu sıfır harada alacaq? Bizə y-nin ən böyük qiyməti istəyirəm. X bu ən kiçik qiymətə 0 hardan alacaq? X-in 4 qiymətini. Yəni x-ə 4 verən alacaq da. Yəni bizim y-nin ən böyük qiyməti tapılması burada x dəyişənin, yəni bu y-nin ən böyük qiyməti x-in ən kiçik qiymətindən asılıdır. 4-dən asılıdır yəni. 2 vurulsun 4, x-in yerinə 4 yazırsınız. Burada 4-dən 4 çıxır. 4 çıxsın 4-ün kvadratı. Yəni 0 alsın deyə elədi ya. Üstə gələk 8 vurulsun 4. Yuxarıda alınır 8, aşağıda qalır 32. Bu 0 edir də. Bu da x-ə gəlir 4-də 1. Ümid edirəm ki, başa düşdüz şollar. Ümid edirəm. B variantı. Bir az sürətlə danışıram. Üzrü sanırım. 15, 14. 14 nə deyir? Fx bərabər x basitsin 5, x plus 4, x böyük bərabər 1. Bir də fx kötü 7, x çıxsın, x olsa, x ikisi bərabər 0. Olduqda f1 çıxsın, f2 mənim için hesablayayım. Burada x böyük bərabər 1. Bu 1 buna ait var. Demək 1, burada x funksiyonu argumentdir. Bak görürsünüz, x 1-dən böyük deyil, amma 1-ə bərabərdir. Demek F1'in özünü birinci funksiyada yerine göre hesaplayacaksınız. 1'in kvadratı çıxar 5 olsun 1 plus 4. 1 çıxar 5 plus 4 o da olacağı 0. F mənfi 2 isə mənfi 2. 1'den 2 isə də aiddir. Yəni bu aralığa aiddir.
f menfi 2 x çift 1 de bu funksiyasındır. Kök altında 7 çıxılsa menfi 2. 9 edəcək, kökü 9'dan çıxacaq 3. Ona bunu tapa bilərik. 3 vurulsun f1'in qiyməti oldu 0, çıxaq f menfi 2 qiyməti oldu 3. Bu da olacaq menfi 3. Cavab yerləndi. 15-ci sual. Tərəflər AB bərabər A, AC bərabər C, BC bərabər B olan şubucaqda B kvadrat plus C kvadrat bərabər A bərabər yönündə nərsə, ucaq ABC 48 dərəcə olarsa, bıçaq BAC'ını tapın. Burada fəqət yerini işarə edir. Deməli, düz dolaq şubucaqdır. Adlandıraq A. Deməli, BC A. Bu A hipotenuz deməli. B bir olsun, C də bir olsun. Burada deyir ki, AB A'ya bərabər, AB A'ya bərabərdir. Deməli, C böyük tapın burası. A, C, C beraber olur, B, C, C. Nəsə, B. Bucaq A, B, C, 48 dərəcədir. A, B, C. A, B, C. Bizim pifagor terimidir. B kvadrat plus C kvadrat A kvadrat beraberdir. O şərt ödəmir deyə. A, B, C, 48 dərəcədir. Bura 48 dərəcədirsə, bizə bir deyir ki, düzdür, şu düzəyətik bucaqların cəmi 90 dərəcə beraberdir. Onun burada olacaq 42 dərəcə. B var yəni. Şifa sualdı yəni. Tullantı sualdı, belə deyək. 16-cı sual. G nöqtəsi şubuz ABS-in ağırlığı mərkəzidir. BC GC perpendikulyardır. BC GC perpendikulyardır. 90 dərəcə var. Aha. CC 16-dır. Görürəm. BC də 12-dir. Görürəm. AG-ni tapın. AG-ni bırak. Bırak. AG-ni tapmayın. AG-ni sual işarəsi. Bak, burada düzdür şubuz alınır. Düzdür mü? Pifagor terimə istifadə buranın BC-ni tapa bilərik. 256, 144, 256, 407, 400-dən çıxırdan 20. Aha. Yəni, 720 olur. Bu G nöqtəsi ağırlıq mərkəzidir. Biz ağırlıq mərkəzi bilirik ki, medianların kəsişmə nöqtəsidir. Bu AG yarımçıq median. Bunu aşağı uzatsam, bura yazım, tutaq ki, K. K, AK median olsun. Medianın çəki tərəfi yarı bölürək. 20 yarı bölünə 10, 10 düşəcək. Belə. Biz də bilirik ki, bu düz bucaqlı şubucaqda median hipotenuzun yarısına bərabərdir. Yəni, burada olacaq 10. Və biz də bilirik ki, üçbucağın medianların xassəsi vardır. Üçbucağın medianlar bir nöqtədə kəsişir və kəsişmə nöqtəsində təpədən başlayaraq 2-1 nisbətini bölür. Yəni AG məsafəsi GK məsafəsindən 2 dəfə böyükdür. Yəni bura 10-dursa bura olacaq 20 deməli. Aman, elə AG-ni soruşur 20. Elə çətin sual deyil bu. İndi isə 17-ci suala baxırıq uşaqlar. Deməli belə bir üçbucaq bilirik. Bu xətt sonradan əlimdə belə olub, yəni şəkildə yoxdur indi xətt. Bu şəkli qıratını çəkək. Deməli belə bir şəkildə rəqə dan çəkək. B A B C üçbucaq ABC-də AB DC-yə bərabərdir. AB DC-yə bərabərdir. Aha. Bucaq ABC, bucaq DAB-yə bərabərdir 36 dərəcə. ABC bura 36 dərəcə deməli. Sonra bucaq DAB. DAB bura 36 dərəcə. Deyə bucaq ACD tap. ACD bucaq. ACD. ACD buranı istəyir. X. Deməli bunu tapacağıq. Başlayalım. BDA 3 bucaq görürüz ki, 2 bucaq 36 36 olduğu üçün bərabər almış bucaqdır. Yəni bura yan tərəflərdir. Deməli bura olacaq 36 36 cəmi edir 72. 180 72 sana bu bucaq olacaq 108 dərəcə. Aha. Onda bunun qonşu bucağı olacaq 72 dərəcə. Əla. Sonra burada tərəflərin bərabər edir. Bura B yazsam, burada olacaq B. Bura A yazsam, burada olacaq A. 72 dərəcənin yarısı 36 dərəcə idi. Bunu ortadan təmbəldən çıxarsam belə. Bu olsun K. DK təmbəldən. Təmbəldən çıxdı bucaqlar bölür də. 72 qaralayayım, görürsən məsələn artıq. Burada 36 dərəcə olacaq. Bölünür də təmbəl olaraq. Burada 36 dərəcə olacaq. Aha. Deməli, və görürük ki, bura 36, bura 36-dırsa, bu görürsünüz dağıq çərbəz bucaqlar. Dağıq çərbəz bucaqlar harada baş verir? Təmrənlər, paralel düz xətt arasında. Deməli, BA düz xəttin, DK düz xəttin bir-birinə paraleldir ki, paraleldir ki, bu paralel düz xəttin kəsənəsi qalan bucaq, bu kəsənə bu paralel düz xəttin arasında qalan bucaqlar bərabərdir. Yəni, BA paraleldir DK-ya. Sonra, burada paralelqram yaranmır. Belə məsələdə paralelqram yaratmaq lazımdır. Üç bucaqda paralelqram nə işi var? Bəlkə tətbiqi məsələlərdir. Paralelqram yaratmanın ötürü, bax görürsünüz, BD paralelqram bir səsinə oxşur, amma bu tərəf paralelqram olmur, çünki AK BD paralel deyil. BA DK paraleldir. Amma bu isə yoxdur. Deməli, burada paralelqram yarada bilərik. Bu A təpəsindən BC paraleldən düz xətt çəkək görək.
DK təpəsindən də bura paralel düşə taparaq. Daha artıraq, uzadaq belə. Gəlib bu M nöqtəsində kəsişdir tutaq ki. Aha. Onu paralelqram yaranır. Onda AM, BD həm paralel, həm bərabər. Paralelqram yaranır. Yəni B, A, M-də paralelqram olur. Şəkildə biraz oxşamı yaxşı, amma paralelqram. Onu bura çıxır. Onda DM, B, A-ya bərabər olacaq. A-ya bərabər. Yəni DM-də bərabər olacaq A-ya. Paralelqram qarşı-qarşı duran tərəfdə bərabərdir. Bu M-lə C-ni birləşdirsə, burada belə 3 uzaq ala bilərik. Aha, bir dəqiqə. Belə. Deməli, baxın, bu DM dedi ki, DC-yə bərabərdir. Yəni, DM zubur A-yə bərabərdir. DM, DC-yə bərabərsə, demək, bərabər olmuşdur olacaq. Bu bucaq, bu bütöv bucağa bərabər olacaq. Məsələn, bura Y yazsam, bu bütöv bucaq da Y olacaq. Bərabər olmuş bucaq. Bərabər olmuş bucaq, ortalazan dışı bucaqla bərabərdir. Bir bucaq 36 dərəcə. 180-dən 36 dərəcə çıxsam, qalacaq 144 dərəcə. 144-ü 2-yə bələndə 72 dərəcə düşəcək. Bu da olacaq 72 dərəcə, bu da olacaq 72 dərəcə. Deməli, biz bu biri üçüncü tapsaq, 72-dən 10 çıxıb ikisi tapa bilərik. Bir dəqiqə. Baxın, bura 72 dərəcədir, 36-dan 10 çıxıb 72, bura 72 dərəcədir. Bu olur bərabərlə trapesiya. 4 bucaq DA. Paralelqram olmuşur, amma trapesiyadır. Tam paralelqram deyil də, yəni. Trapesi, trapesi biz bilirik ki, özü bərabərin trapesi. Bərabərin trapesi yəni oturacaq dışı bucaqlar bərabər olaraq. Onda bərabərin trapesinin bir təpəsinin nöqtəsini birləşir, dışı bucaqların cəmi, bir tərəfindən dışı bucaqların cəmi də 180 dərəcədir. 180-dən də 70 çıxana qalacaq 108 dərəcə bura. Bura 108 dərəcə isə bura 108 dərəcə olmalıdır. Bütün olaraq. Yəni, onu buranı tapa bilərək. 180-dən 108-dən 72 çıxana qalacaq 36 dərəcə. Sonra bizə bu necə trapesiya dedik? Bərabərlik. Çünki bərabərlik trapesiya 32 dərəcə bucaqla bərabərdir. Onda bu BM ilə AC diagonalı bir-birinə bərabərdir və K nöqtəsində belə bölünürlər. DK KC-yə bərabər olur. Paralelqramın xassəsi var. Deməli DKC bərabərlik bucaqdır. Bərabərlik bucağın oturacaq dışı bucaqla bərabər olmalıdır. Bəs salamda. Bura 36-sa X olacaq 36. Biz nə axtarırıq da? Bəs salam. X-ə bərabər olacaq 36 dərəcə. Tutarırıq. 72 zəfə var. Tapdıq bir dənə. Cavab olacaq C variantı. Keçən növbətdə 18-ci sualı. 18-ci sualı bir də bir şəkil çəkilir. Biz bir şəkil çəkək. Demə ABCD bu da kvadratdır. Bu formada kvadratdır. Deməli, bu yarım çevrə var belə. Bu formada. Burada mənə Y nöqtəsi götürüblər. Adlandıraq B, A, D, bura C. Bura bunlar birləşdirib. A, Y ilə, A, Y, Y, D. Belə birləşib. Bir də Y, B birləşib. Aha. Biz yuxarı qaldıraq bunu, şərtdə oxuyaq. Görə nə deyir. Deyə ABC kvadratdır. Kvadratın da biz bilirik, hər bir uzaq 90 dərəcədir. Bura 90-da nəsə yaza bilmək. AD çevirən diametri. AD çevirən, yəni bu yarım çevirən AD diametri. Nəsə? AY 3-dür, YD 1-dir, buranın uzunluğu 1-dir. Aha. Bu da hazır. Deyir ki, YB-ni tapın. YB, YB bütün məsafəni istəyir. Kəsimini təmin kanlı şəhərini. Bu mərkəzdən keçmir. Ailə bəsiz mərkəzdən zaten keçir, yox. Bax, görürsünüz, bu yarım çevrədə Y daxil çəkmiş bucaqdır. Bir A-nın üzərində, bir B-nin üzərində. Yəni, adi diametrdən sökən. Diametrdən sökən daxil çəkmiş bucaqda 90 dərəcə bərabərdir. Yəni, burada 90 dərəcə. Onda biz AD-ni tapa bilərik, fəvut edin görə. AD bərabərdir, AD-nin kvadratı bərabərdir. 3-ün kvadratı, üstə gələk 1-ün kvadratı. AD-nin kvadratı bərabər olacaq ona, AD də bərabər olacaq kökdə ona. AD-nin uzunluğu kökdə olsun. Onda AB də kökdə olundu. Hamısı kvadratda bütün tərəflər bərabərdir. Burada kökdə olundu. Buranın uzunluğu kökdə olundu. Hamısı kökdə olundu. Deməli biz burada KY-ni tapıb, burdan da KB-ni tapıb iş görə bilərik. Necə iş görə bilərik? Burada Y təpəsini aşağı bir dənə hüngürləndirsək, bu olacaq düz bucaq uçuqdan hüngürlüyü. Düz bucaq təpəsindən hipoten 8 yüzdür. Bunu uzatsaq, buraya yazaq M, bura olsun P. Bax, Y-dən M-ə qədər məsafə, Y-dən M-ə qədər məsafə, düz bucaq təpəsindən hipoten 8 yüzdür olur. Biz Y-nin uzunluğunu tapa bilərik. YM vurulsun hipotenuz, AD-nin uzunluğunda tapmışdır, kökdə onun. Bərabərlik katilasını 3-ü 1-ə vuranda 3-ə. YM ilə bərabər olacaq 3 bölünsün kökdə onun. Belə. YM uzunluğu oldu, 3 bölünsün kökdə onun. Bir dəqiqə. Yaza bilmirəm şəkil üzərində. Qarışacaq ayəm deyə bilmirəm. 3 bölünsün kökdə onun. Bir tərə yazın.
MP dahil DS beraberdi. Bu da vazo çöktü onu. Onda biz burada 90 derece yanında biz demeli K'nın uzun tapsaydı. Demeli yok M'den uzun. M'den uzun tapsa M'den uzun tapsak. Onda BP'nin uzun tapabilir. Burada da bir düzlüğü açıp zamanları var. YM'de. YM'de düzlüğü açıp zamanı sıfat edip M'den uzun tapabilir. MD'nin kvadratı beraberdir. Burada 1 hipit olmuş. 1'in kvadratı 1 ile çıkılsın. Bu kvadrat olacak 10'da 9. Bu da olacak 10'da 1. Yani MD oldu 10'da 1. Bir de göç al. Yaxşı düşün ha. Gün ışığı koymak için yaxşı düşün. 10'da 1. Belə. MD'nin uzunluğu 10'da 1 oldu. Sonra bu 10'da 1 ise 10'da 1 yukarı köktü 10'da 1 olacak. Çünkü MD beraber olacak 1 bölünsün köktü 10'a. Onu PC de 1 bölünsün köktü 10 olacak. Onda BP'nin uzunluğu tapabilirik. Bütün mesafe köktü 10'un köktü 10'la çıksak 1 bölünsün köktü 10'u bazı köktü 10'da 10 çıksın 1 9 edecek. Burası 9 bölünsün köktü 10. Bak böyle. Onda BP'ye düz uzalmış bu zamanda B'ye tapabilirik. Pifagor terimi göre. YP'nin uzunluğu bunların cəmi olacak. Elə bir ki, bu düz qalış uzağını ayrıca çəksənim. De, ayrı bir bərəkdən çəkin. Bir deyil çox var. Yer çatmadı. Dedim, hətta sual edilsə yerinizi çatmadı. Deməli, bak bu hissəni ayrıca bir şəkildə çəkirəm. Burası 7. Bura P'di, bura B'di. Buranın tapdığı uzunluğu 9 bölünsün köktü 10. YP'nin uzunluğu olacak bunların cəmi. 3 bölünsün köktü 10. Üstüne gelerek köktü 10. O da olacak köktü 10'da 13. Tez yazsın biraz. Yani burası olacak köktü 10'da 13. Daha B'ye uzunluğu Pifagor teoremine göre tapa bilirim. B'nin kvadratı beraberdir. Bunların kvadratı cəmi. Olacak 10'da 81. Pi plus bu da olacak 10'da 169. Bu da olacak 10'da 0,1 ya da 14. 0,1 ya da 14, 15 bölü ya da 2, 350. B 25 kalacak. B7 olacak. 5. B 25 kalacak. B 5 olacak. Yani cevap olacak A variantı. 18. sual cevap A. Geçen sual idi. A. 19. sual. Şekilde verilen əsasın AB'ni tapın. Yani çevirin çekeyim. Merkez. O, C. 13. A. C. B. Burası 5'dir. Şekil verilerinden əsasən AB'ni tapın deyir. Aha, işini vermeyeb. Bu yaqın hündürlükdür. Bu 90 derece işarısını verməlidir en azından. Bu radiusdur. Bunlar birləşdirsək. Bura 13 olacaq. Bura 13 olacaq. Bu hündürlük işarısı olmalı idi. Sadece dik çekilir. Bu hündürlük için baksaq. Yani həmişə belə olur. 13, 15, bu olacaq 12. Burada 12. AB'de olacaq 24. Y bəndə olacaq. 19'da cevap Y. Yani bir tane bu işarem burada unutuklar ya da şartla verilmelidirler. Geçek 20. suala. 20. sual deyir ki ABC'de kvadrat, kvadrat çekmem lazımdır. Bir deyga. Yine boş bırak lazım bize. Kvadrat çekek. D, A, B, C. Böyle. Böyle. Burada sınma var. Burada 90 derece. Burada 90. Ama burada 90 derece olmuyor. Çünkü kırılma var burada. Y, 2, 9, 4, F. Demeli. ABC'nin kvadratı AF, D, Y, P'lidir. A'yı 9, E'yi 4'tür. Y'yi ben tapın. Y'yi ben şimdi ikisi de soruşur. Aha. Burada görür ki, evet, düz uzağış uzanlıyor. Düzün kvadratının her metrelerine uzağı 90 derece daxil. Bura
çizgi haş yazsam biz de düz haş güzel düz düzen tepesinden hipnoza çekim şündürlük kvadrat hipnoza böyle insan arası beraber. Haş kvadrat beraber 9 olsun 4. Haş da beraber olacak 6'ya. Pro oldu 6. Demek ki burada ikisi tapma olsun. Burada 7'den yukarı hündürü kaldırma lazımdı. Bak burada hündürü kaldırsam bile. 90 buraya yazar M. Y M'in uzun tapsaq. Bir de M B'nin uzun tapsaq. Demek ki biz Pifagor teoremini istifade edip buranı tapa bilərik. Buradan aşağıda hündürü indirsək. Buraya yazar P. Demek D, Y, F üç uzağın, düz uzağış uzağında Y, P hipnoza çekim hündürlüyüdür. Biz Pifagor teoremine göre buranı tapsaq D, F'in uzunluğunu. D, F'in uzunluğu olacaq. DF'in kvadratı beraber 6 kvadratı 36 edir. Üstüne gelerek 4'ün kvadratı 16 edir. Bu da olacak 52. Ona DF de beraber olacak. Kökdə 52. Ona 4 üstü 13 edersen 2 kökdə 13 edəcək. Bu oldu 2 kökdə 13. Aha. Bəs bu kvadratın tərəfi necədir? AD'ni tapsaq. AD'nin kvadratı beraberdir. 9'un kvadratı 81 plus 6'ın kvadratı 36. Bu da beraber olacak. 7, 117. AD beraber kök altında 117. Bunu da 9'a bölünürde 9 vurulsun. 13 yazsan 3 kök 13 çıkacak. Onda buranın uzunluğu 3 kök 13'dü. Onda buranın uzunluğu 3 kök 13'dü. Biz FC'nin uzunluğu tapa bilərik. Sıxsaq kalacak burada kök 13. 3 kök 13, 2 kök 13, 3 kök 13 kalacak. Aha. Deməli bizə hara lazımdır? Biz deməli MB lazımdır. MB tərəf. Demek burada biz burada YP'nin uzunu tapa bilərik. YP'nin uzunu. Hündürlük hipnozu hansı, katlı hansı bərabərdir. Yəni düz uzaq uzaqdakı bu hündürlük yəni. YP vurulsun 2 kökdə 13 bərabər katlı hansı 24-də. 6-nı 4 vuran 24 edir. YP də bərabər olacaq böləndə qalacaq 12 bölünsün kökdə 13. YP'nin uzunluğu oldu. 12 bölünsün. Kökdə 13. Deməli, buranı tapdıq. Sonra hər yeri tapa-tapa gedirik. Görək nə olur axırı. Deməli, buradan buranı tap... Biz proyeksiyanın düsturundan istifadə edə bilərik uşaqlar. Proyeksiyadan. Buranı uzun tapsam. Heç bura lazım deyil. Bax, burada YF katilin kvadratı özün proyeksiyası ilə hipnozun hasını bərabərdir. Ah, ən güzel odur. Y 4'ün kvadratı 4'ün kvadratı bərabərdir. PF vurulsun. Bütöv hipnoz. DF'in uzunluğu 2 kök 13'dür. Onda PF bərabər olacaq. Deməli 16 bölünsün 2 kök 13. O da bərabər olacaq 8 bölünsün 2 kök 13. Bura oldu 8 bölünsün 2 kök 13. Aləm tapa-tapa gelirik. Bu PC uzun tapsaq, MB'nin uzun tapmış olarak. Düzdür mü? Elə. Deməli, PC'nin məsafəsi, PC de bərabərdir, bunların cəminə. Kökdə 13 də gələk, 8 bölünsün kökdə 13. Orada orta məqsəd getirdim, kökdə 13'de olacaq. Kökdə 13'de olacaq. 13 plus 8, bu da edəcək 21. Yəni, PC'nin uzunluğu nədirsə, MB'nin uzunluğu olacaq 21 bölünsün kökdə 13. İndi qaldı MY'nin uzunu tapmaq. MY'nin uzunu tapmaq üçün deməli bizə nə lazımdır? Biz 13-dəki BC-nin uzunluğunu bilirik. Yəni AD-nin uzunluğu 3 kök 13 bilirik. YP-nin uzunluğu da 12 bölünsün kök 13 tapmışıq. Deməli MY'nin uzunluğunu tapmaq üçün bütün məsafədən bax MY bərabərdir 3 kök 13-dən çıxmalıyıq 12 bölünsün kök 13. Olacaq kök 13-də. Deməli. Bunu vuranda qalacaq. 39 edəcək. Çıxılsın 12. Kök 13-də 27 alınacaq. Deməli buranın uzunluğu oldu. 27 bölünsün. Kök 13. Daha burada düz uzaq uzaqdan istifadə edib x-i tapa bilərik. X-in kvadratı bərabərdir. Bunların kvadratlayacağım. 20 kvadratı 441-dir. 441 bölünsün. 13 üstə gələk. O biri də 729 edir. 27 kvadrat bölünsün 13. Bu da olacaq 13'de 0,1 yadda 6, 7 11 1177 nedir? X kvadrat beraber bu da bölünür aklına tam 90 kalır.
X'e beraber çöktü 90'a. Bu da 3 çöktü 10 nedir? Şuralı. 3 çöktü 10 almış ama cevap yoktu diyeceğim. Yok, bakın şu cevap nedir? Vardı B variantı. B. Böyle şovlar. Böyle bir Ezra için sualların üzdözlük. 21. soru. ABCD kvadratın BD diagonal üzerinde Y noktası götürülmüştür. DY beraber 2 cm, Y, SY 2 kökü 5 olduğunca kvadratın sahtini hissedir. Ne kvadrat çekeceğiz? Bu bizim kvadrat. A, B, S, D. BD diagonal üzerinde Y noktası götürelim. Taş burada. Burada DY değil, 2'dir. SY de 2 kökü 5'tir. SY. 2 kökü 5. Olduğunca kvadranın sahasını ama kvadranın sahasını söyle çekir. Burada görürsünüz düz dalış kuzanlar. O bir taraf düz dalış kuzanlar. Kvadran bütün tarafına beraberdir. Ve kvadranın bir diyanal onu dağılmış olan yer böyle. Tam önler 45 derece. 45 derece. 45 derece. Burada bir tane demeli. Hündürlüğü indireyim mi? Hündürlüğü indireyim. Şu sahada söyle çekir. Hündürlüğü. Biz bilgi kvadran diyanalar kesişme noktasının yarı bölünür. Hem de çıktığımız avda yarı bölünür. 45 derece 45 derece bölünür. Demek bura beraberdir. Hem de kvadran diyanalar yarı bölünür. Burada bir O yazar. Diyanalar kesişme noktası olur. Daha C. O'dan D'ye gidiyor mesafe. X ise burada X olacak. Onda burada X olacak. Onda O'yu burada düz uzak şutu alınarak ortada. O, S'ye düz uzak şutu alınarak. Burada bütün X ise X'den 2 çıkanda O'yun uzunluğu olacak. X çıksın 2'ye. Bu ortadaki düz uzak şubesinden istifade edip, CO'yu düz uzak şubesinden istifade edip biz x'i tapabiliriz. Kaç kadar kvadrat cemliği hipotenüzün kvadratı beraber. X kvadrat plus x çıksın 2'nin kvadratı beraber 2 kökü 5'in kvadratına. X kvadrat üstüne gelir. X kvadrat çıksın 4x plus 4 beraber 20'ye. 2x kvadrat çıksın 4x menfi 16'ydır beraber 0. X kvadrat çıksın 2x çıksın 8 beraber 0. Bu x1 beraber olacak. 4, x2 beraber menfi 2. Menfi olmaz, 4 götürecek. Bizden de neyin sahasını istedik? Kvadratın sahasını istedik. Kvadratın sahası da biz mesela sıralama BD diagonal uzun olacak. Onda 8'e, 2'den 2'sinin cemine beraber bakın. Kvadratın sahası da diagonal kvadratın yarısına beraber. 8'in kvadratı bölünsün 2, o da olacak 32. Cevap D variantı. 21 D. Bunu belli tutardık. Geçti 22. 22. sualı göre ne deyir? 23. sualı işte şekil seçiyor hele. B, A, C, Y burada olsun. Yani ortada değil. Burası F'di. Burası 90 derece oldu. Burası 6'dı. Tersini çekmeyeyim. 3, E yok. Burası 45 derece. Diyor ki ABC şu kuzağında AB AC beraber kuzağı 45 derece. YD perpendiküler AB'ye. YF AC perpendiküler D üstü YF altı AB taptır. AB kimdi? Bu taraf. X. AB AC beraber diye şartta. Bu beraber olmuş kuzağı. Demek burada X olacak. Aha. Ve salamda. Buradan A tepesinde Y'yi birleştirirsek bile. A'yı. Burada iki tane şu kuzağımız. B, Y, A şu kuzağı. Bir de A, Y, S şu kuzağı. Üç kuzan sahası biz birinci telefonu seçmiş çünkü duasının yarısına beraber. Bu A, Y, B üç kuzan sahası x burası 3 bölünsün 2'di. Plus bu üç kuzan sahası A, Y, S üç kuzan sahası 6 burası x bölünsün 2'di. Beraber bütün üç kuzan sahasını tapmak için demen neyse. 45 derece elde vermeye bak. Yani bunu iki üç kuzan sahası yani B, A, S üç kuzan sahasında iki telefonu arasında olan buzağın sinüs sahasının yarısına beraber. Ona göre tapacak. Yani çiteli vurulsun. X kvadratı vurulsun. Sinüs 45 derecesini sağlar. Kötü 2 bölünsün 2. Deməli, bu hamısını 2'ye vurmak hızına azal edersek, bu olacak 3-2'yiz. Plus, bunu 2'ye vurursak kalacak 6-2'yiz. Bunu 2'ye vururuz ama 1 kalacak. Belə kalacak da. X kvadrat vurulsun, kötü 2 bölünsün 2. Bu edir 9-2'yiz. Bu da olur önüne. X kvadrat vurulsun, kötü 2 bölünsün 2. Həlləsək, 2'ye vurmayan mərkəzini azal edersek, yəni olacak bir de kötü 2 x kvadratı. Çıx. 18, 2 beraber 0. Burada x orta vuru çıxarsam, kökü 2, 2.
Minus olacak x beraber 0. X eşit 0'a beraber olabilmez mesafe değil. Onda bunu 0'a beraber elinde x de beraber olsa 18 bölünsün kötü 2'ye. İrasyonel azal derse kötü 2 vurup ölsek kalacak 9 bölünsün 2. Bir dakika neyse sefersin bir dakika. Səhv nə yazdım görürsəm? Səhv qədər demişim, eləsən olmaz dediyimdə. Kötü 2 bölündə 18 kötü 2. Bölünsün 2 alınırdı, iqtisadi edir, qalır 9 kötü 2. Y variantı. Belə, keçək növbəti 23-cü suala. Deməli, şəkildə deyil, ABC bərabər təbiş uzaqdır. AD 6 cm olduğuna görə rəqli sensasında var. Bu bərabər təbiş uzaqsa, bütün tərəflər bərabər, burada 6 olacaq. Bu toxuma nöqtələrdə həm hündürlüklərin oturacağı olacaq. O da həm median təbələndə axıb, bu da 6-6 bölünəcək. Sıfır bərabər təbiş uzaq olduğu üçün. Ona bu tərəf olacaq 12, hamısı 12 olacaq, bütün tərəflər 12 olacaq. Bu çevrə mərkəz artıcı burada da belə, bu da kiçik yerdir. Deməli, bərabər təbiş uzaqın sahəsini tapsaq, S bərabərdir. A kvadratı uzun kök 100 bölünsün 4 üstüne səsən. 12 kvadratı kök 100 bölünsün 4. 144 4 bölünsün 36, 36 kök 100 düşecek. Bir de bu dairenin sayısını tapalım. S dairenin sayısı pi r kvadratdır. R'in beraber tabi şu uzakta kiçik r neye beraber idi? A kök 100 bölünsün 6'ya. A'nın yerine 12 yazsa 12 kök 100 bölünsün 6. O da olacak 2 kök 3. Demek pi vurulsun 2 kök 3'ün kvadrat 4, 3, 12 pi. Demek biz işliklenmiş kısan sahasını tapasın. Şurasında ki, biz yürümüş kısan sahasından bu dairenin sahasını çıkanda bu 3 tane beraber istedim. Bak 3 tane bu renklenmiş kısan sahasını tapırıq. Demek 36 köktü 3'den çıxırıq 12 pi'ni. Bunu 3'e bölmeli ki, bu işliklenmiş, bir tane işliklenmiş kısan sahasını tapabilir. 36 köktü 3'e bölmeli lazım 12 köktü 3 çıx. Bu da olacaq 4 kök 3. 4 pi, yüz üstün 4 pi. Devalet. Nəhayət son suallarda artıq. Şəkildə bu cavab 90 dərəcədir, AB 2-dir, CD 3-dür. Görürsünüz burada pis yaxşı. AD 12-dir. AD 12-dirsə, A-yə x yazsam, Y-dən olacaq 12 çıxılsın, 2-s. B-yə neçədir? B-yə bilmirəm. Bu da olsun, Y. Bu düz cavab cavablar oxşar olacaq. Çünki hər iki cavab 90 dərəcədir və Y cavablar qarşı cavablar. Bura alfa, bura alfa yazsam. Demek ki, yerdə qalan üçüncü bucaqlar avtomatik bərabər olacaq. Beta, beta. Demek ki, bu bucaq A, B, Y ya B, A, Y fərqləmir. Oxşar bu bucaq B-yə bərabər C-dir, C, D, Y-yə. Onda birinci alfa bucağını görə yazsam, alfa bucağının zamanında duran tərəf burada 2-dir, balacada. İkili alfa bucağının zamanında duran tərəf 3-dir. Bir də 90 görə yazsam, burada 90 zamanında duran tərəf balacada. Y-dir. Burada 90 qalan duran tərəf Y-sidir. Bir də beta-ya görə yazsam, beta-nın qalan duran tərəf burada X-dir. Burada beta-nın qalan duran tərəf 12 çıxsın X-dir. Birinci X-i tapaq. Bununla bunu götür, X-i tapmağa çalışacağıq. Deməli, çarpaz olsa 3-2-iz. Bərabərdir. 24 çıxılsın 2-2-iz. 5x bərabər 24-də, x-i bərabər olacaq 24 bölünsün 5. X-i 24 bölünsün 5 tapandan sonra artıq Pifagor teoremini istifadə edib y-i tapa bilərik. 24 bölünsün 5 bu, dəyəm bura. Ona başqa bir vərəqdənizə. Yəni, y-in kvadratı bərabər 2-in kvadratı, bu 2 daha. 2-in kvadratı üstə gələk, 5-di 24-ün kvadratı. 4 plus 25-də 576 bu da olacaq 25-də bu 100 edir, bu toplayan 676 edir. 676-da 26 çıxacaq kök altından. Yəni 26 bölünsün 5 qalacaq. Y variantı. Sonra keçirik növbəti suallarımıza. Sonuncu sualımız 25-də artıq. 25-də baxaq, tutaraq növbəti. Canımız tarihsinin canımız. Deməli, şəkildir. Şəkli ayrıca çəkin, nəsə qəribə şəkli oxşadım.
S 16 10 10 Y D 90 derece 12 B A. AB 12 ile C 16 C D 10'du AB nisedir. Burada beraber almış bu zaferi. AB'nin soruşturursan ilk seza. Burada beraber almış bu zaferi ne demiştim ki ünlülüğü çekmen lazım tepe bıçaktan. Ünlülüğü çekenler. Bize bir iki beraber almış bu zaferi tepe bıçaktan oturacağını demiş ünlülüğü. Hem medyan hem tembelendir. Burada K yazsa 8 8 böylece. 8 10 kullanılacak 6. Bu ünlülüğü 6. Demek bu düz bir alış buzağından yani SKD düz bir alış buzağından ABC düz bir alış buzağı olacak. Çünkü bu buzağlar alfa alfadı. 90 90 değil. Demek yerde kalan üçüncü buzağlar beraber. Beta. Beta. Demek beta buzağın kabağını duran taraf burada 12'di. Burada beta kabağını duran taraf, beta buzağın kabağını duran taraf 8'di. Alfa buzağın kabağını duran taraf x'di. Burada alfa buzağın kabağını duran taraf 6'dı. Demek 8x beraberdi. 72'ye x'e beraber olacak 9'a. 25'te cevabı olacak. A bende. Ve bununla da sağ ol sorularımıza baktık. Şu olabiliyor mu beğenmeyi unutmayın. İnşallah nöbette sanırım görüşenler. Sağ olun. Allah'a emanet.